Sana kimi giydirip giyiyorsun? Burada dayanak da var. Burada bir anda kalın. Bugün Narman Avrağın Mehkemesinde hüzdarımızı, hüzdarının mülafi ettiğimiz Yargılı Tofiq Bey ile bağlı Narman Avrağın Prokurorluğun verdiği təqdimata bakıldı. Ve mətbuatdan hemen məlum olduğu kimi o dərdüzlü 178-ci maddi ile 3-cü hissiyle ihtiyam olunur. Eləcə də 320 cinayet məcəlləsinin 320-ci maddəsi sənəddən saxlaşdırmasına ihtiyam olunur. İhtiyama mahiyyəti onunla ibarətdir ki, Tofiq Bey kimdənsə pul alaraq ondan hansısa bir harcı ölkəyə göndərəcəkdi və bu nə qədər absürddir. Absürdlüyü nə ilk növbədə ondan ibarətdir ki, ayın 8-də gör bu hadisə baş verib, artıq 11-də cinayət başlanıb. Yəni ən azı hansı bir ölkədən pul alıb, onun üçün vətəndaşı düzəltmək 3 gün müddətində bu adam gözlədi, başa düşdü ki, dərədüzlük olub. Hətta Azərbaycanda bu ən yaxşı halda asan xidmətdən şəxsiyyət vəsiqəsini almaq üçün də 3 gün lazımdır, amma bu şəxs artıq allandığını güya bilib və şikayət edib. Və bununla bağlı cinayət başlanıb. Yenə artıq son dövrdə tez-tez vücuduna istəyir, sizlərə müsahibə verilir. Həbs qətimkan tədbiri ilə bağlı, dustarlığın nənəvəz edilmi ilə bağlı. Hər dəfə eyni şeylər deyilir. Və təbii ki, qanunsuz və əsassız olaraq həbs qətimkan tədbiri seçildi. Və orada əsaslar yenə göstərilir. Ümumi sözlər sadalanır ki, cinayət təqibini həyata keçirən orqanlardan gizlənmək, mani olmaq və s. və ilaxır. Ən azı iddiam tərəfi bir şey başa düşmür ki, Tofiq Bey şərti olaraq azadan məhrum edilib 2 il 6 ay müddətinə və yanvarın 19-da bitir. Bu müddət ərzində 3 il 5 ay ərzində o qaçmayıb, vaxtı-vaxtında çağırışlara gəlib və qeydiyyata düşüb. Və necə olur ki, indi birdən və iddiam tərəfi fikirləşdi ki, bu artıq qaça bilər və bu əsaslarla onu seçdi, həbs seçdi. Tofiq Bey dəfələrlə dedi ki, bu heç bir ona aidiyyəti yoxdur, bu siyasi, yalnız siyasi fəaliyyəti ilə bağlıdır. Nə qədər həbs verdilər? 4 ay müddətinə həbs qətimkan. Bəs şahid var mı? Yəni bir zərərçəkən və bir onunla ittiham olunan bir şəxs var ki, və mən bura gəlməmişdən qabaq Facebookda gördüm, bu adam artıq dəfələrlə Facebookda geniş yayılıb, Ramin Vaqifoğlu, kimsə Vaqifoğlu, Elnur Vaqifoğlu və o neçə nəfərin bu proseslərini iştirak edib, müsamma hərəkəti ilə bağlı, eləcə də Pərviz Həşimovla bağlı, yəni sosial şəbəkələrin gördüyümdür ki, belə bir məlumatda yayılmışdı və özü də azadlıqdan, İslahatı müddətinə vaxtı ilə azadın məhrumluğuna cəzasında olub. Belə çıxır ki, o ştatlı işçidir. Əslən, Əhməd bəy detallı şəkildə məlumat verdi. Başqa nə gözləyirdi, keçmiş şeydir. Yəni burdan tutalım ki, boş-boşuna kafosdan qanunlara istinad edeyim, personal məcəlləyə istinad edeyim, o qədər sadəlöv deyiləm. Siz də sadəlöv deyilsiniz, məndən onu gözləmişsiniz. Və nəticə olaraq qətimkan tədbiri seçilməliydi. Seçən məhkəmə deyil, başqa məcradır. Seçiblər, sadəcə elan olunması məhkəməyə satılırlar. Belə də elan olundu. Yəni burada başqa deyəcək bir şey yoxdur. Həbsini onun ictimai siyasi fəaliyyəti ilə bağlayır və qeyd edir ki, son zamanlar o aktiv olaraq seçim kampaniyasını, növbədən gələn seçim kampaniyasını boykota çağırdı. Yəni, əsas məqamdır. Tofiq Yaqublu siyasi sifarişdə həbs olunur. Onun barəsində bu quraşdırılmış saxta ittihamı heç geniş, detallı müzakirə etməyinə dəyməz. Çünki o çox gülüncdür. Və Azərbaycan xalqı tam tərkibdə Tofiq Yaqublunun dələduzluqda ittiham edilməsinin saxta olduğunu bilir. Tam tərkibdə. Nəyə görə tam tərkibdə deyirəm? Əlbəttə ki, Azərbaycan xalqının hamısı Tofiq Yaqublunun müxalifəti sevmir. Az bir qisim olsa da məmurlar var, hakimiyyətdən dolananlar var, hakimiyyəti müdafiə edənlər var. Amma onlar da bilirlər ki, Tofiq Yaqublu dələduzluq eləyən adam deyil. Tofiq Yaqublu bu ölkədə mərdlik, dürüstlük simvollarından biridir. Özü də, övladı da Qarabağ qazisidir. Könüllü şəkildə gedib vətən üçün vuruşmuş bir insandır. O, heç kimin bir manatına da əyri gözlə baxmaz. Necə bundan əvvəlki ittiham, o vintaçan ittihamı necə saxtayıbsa, necə gülünc görünürdüsə hamıya, bugünkü ittiham da bax beləcə
gülünc görünür, hiddet yaradır, ikrah hissi yaradır ve bütün ölkə bilir ki, iktidara ve müxalifete tərəfdar olmağından asılı olmayaraq, bütün ölkə bilir ki, Tofiq Yaqublunun sert tənqidlərinə dözmədilər, onun siyasi fəaliyyətini məhdudlaşdırmaq üçün onu şərlədilər. Əvvəlcə onun şərlənməsi haqqında qərar verilib, sonra güc strukturlarına tapışırlar ki, bir şey yüzüb qoşun. Ona görə də bax, belə iğrənc görünür, belə inandırıcı olmayan görünür. Hər kəs görür ki, bu Tofiq Yaqubluya yaraşmadı. Amma açığı, mən bu bir məsələnin də üzərində dayanmaq istəyirəm ki, bu təkcə bu güc strukturlarının qeyri-peşəkarlığı deyil. Adam cinayətkar deyilsə, cinayət törətmirsə, ona nə düzüb qoşacaqlar ki, o yaraşsın? Tofiq Yaqubluya heç bir cinayət yaraşmır. Tofiq Yaqublu örnək yaradır, simvol yaradır, mübarizə simvolu yaradır, qorxmazlıq simvolu yaradır. Və ona görə də ona hansı cinayəti düzüb qoşsaydılar, o da yaraşmayacaqdır. Azərbaycan hakimiyyəti bu seçki dönəmində Azərbaycan xalqını yenidən sınağa çəkir. Baxın, son günlərdə nə qədər həbslərimiz var. Bizim indi xalqımıza, hamımıza köhnə acılarımızı yeniləri ilə unutdururlar. Deməli, biz dünənə qədər ən axırıncı Hafiz Babalı ilə bağlı böyük bir məyusluq içində idik. Onun hüquqlarını müdafiə edirdik. İndi artıq Tofiq Yaqublu sabahlar kim olacaq bilmirik. Ondan əvvəl 10 günün 2 həftənin ərzində 7 jurnalist və Abzas Media ilə bağlı başlanmış bu kampaniya bir qədər Quba Dibadoğlunun işini arxa plana keçirdir. İndi Tofiq Yaqublunun həbs olunması Abzas Medianı biraz unutdurur və belə-belə bizə köhnə dərdimizi təzə dərdlə unutdururlar. Biz nə eləməliyik Azərbaycan xalqı olaraq? Biz dərk eləməliyik ki, Tofiq bəy kimi, bizim siyasi məhbus olan digər əqidə dostlarımız kimi, o cəsur jurnalistlər kimi, yüzlərlə, hətta minlərlə adam da bir xalqın xilası üçün kifayət eləməz. Əgər biz xalq olaraq istəyiriksə ki, hüquqi dövlətdə yaşayaq, əgər biz istəyiriksə ki, özümüzün seçdiyimiz hökumət və parlament bizi idarə eləsin, əgər biz istəyiriksə ki, bizim də hüquq və azadlıqlarımız təmin olunsun, zəhmət olmasa, hamılıqla əlimizi daşın altına qoymalıyıq. Nə var, bu məhkəməyə gəlməklə mi çətin idi? Tofiq Yaqublu bu millət üçün nələr eləməyib? Yaxşı, hökumətlə məsələ aydındır. Toplum, Azərbaycan xalqı Tofiq Yaqubluya sahib çıxmalısan. Bəli, mən bunu ərklə deyirəm, umuram, dostu olaraq, əqidə yoldaşı olaraq deyirəm, Tofiq Yaqublunu bu xalqın tək qoymağa haqqı yoxdur. Eləcə də digər bizim siyasi məhbus dostlarımızı, bütün Azərbaycan öz səsini ucaltmalıdır. Hətta meydanlara çıxmaq üçün şərait olmayanda belə siz sosial şəbəkələr üzərindən elə bir reaksiya verə bilərsiniz ki, necə o Söyüdlüdə bizim ahıl anaların döyülməsinə bütün ümum xalq etirazı oldu və hökumət geri çəkildi. İndi bu gündə hamılıqla tələb eləyin ki, Azərbaycanın o cəsur quzlarının yeri deyil o həbsxana. Azad eləyin o bizim cəsur jurnalist xanımları. Tofiq Yaqublunun yeri deyil həbsxana. Quba Dibadoğlu kimi bütün dünyaca tanınmış iqtisadçı professorun, siyasətçinin yeri deyil həbsxana. Nazim Bəydəmirlinin yeri deyil həbsxana. Elxan Əliyevin yeri deyil həbsxana. Digər siyasi məhbusların yeri deyil həbsxana. Həbsxanada yeri olmalı olanlar meydan sulayırlar bu ölkədə. Və Azərbaycan xalqı bu ədalətsizliyə susmamalıdır. Hər hansı bir fürsətdən istifadə edib, haqqın yanında olduğunu açıq səslə ucadan ifadə eləməlidir. Sağ olun. Təşəkkürlər.